vaxtınız xeyir, hörmətli televiziya tamaşaçıları və radio dinləyiciləri. Musiqi xəzinəsində sizi salamlayırıq. Bildiyiniz kimi, bugün bizim ölkəmizdə Dövlət Bayrağı günü qeyd olunur və böyük məmnuniyyətlə sizin bu bayram münasibəti ilə təbrik edirəm. Bugünkü verilişimizi biz Azərbaycanda mahnı janrının inkişafında böyük xidmətləri olan bizim görkəmli bəstəkarımız, xalq artisti Professor Tofiq Quliyevin mahnı yaradıcılığına həsr etmişik. Onu da qeyd edim ki, verilişimizə Mədəniyyət kanalının efirində baxa bilməyən tamaşaçılarımız gecə saat 3:15-də Azərbaycan Dövlət Televiziyası ilə həmin verilişin təkrarına baxa bilərlər. İndi isə studiyamıza dəvət etdiyimiz qonaqları böyük məmnuniyyətlə sizə təqdim etmək istəyirəm. Azərbaycan xalq artisti, professor, bəstəkar Musa Mirzəyev. Musa müəllim, xoş gördük sizi. Salamlayırıq musiqi xəzinəsində. Xoş gəlmişsiniz. Və Azərbaycan Bəstəkarlar İttifaqının katibi, əməkdar incəsənət xadimi Eldar Mansurov. Eldar müəllim, siz də xoş gəlmişsiniz. Mən çox şadam ki, bizim bugünkü verilişimizdə Tofiq Quliyevin yaradıcılığı haqqında məlumatı olan və mən ümidvaram ki, bizə çox maraqlı söhbətlərlə verilişimizi daha da bəziyən qonaqlar dəvət olunublar. Müsa müəllim, mən istəyərdim ilk sualı sizə verim. Siz Tofiq Quliyevi daha yaxşı tanımısınız, çünki Eldar müəllim sonraki nəsil bəstəkarlarımızın nümayəndəsidir. Siz isə yaşca Tofiq müəllimdən kiçik olsanız da sizin ünsiyyətiniz daha çox zaman baxımından daha çox olub. Nə vaxt, necə tanış olmuşsunuz, nə vaxt ilk dəfə görmüşsünüz Tofiq müəllimi? Tofiq müəllim mən tələbə idim, uçilişəni qutarırdım. O vaxt radio gəlir deyilirdi, mən o dövrdən tanıyırım. 50-ci ilin əvvəllərində. Amma Tofiq Quliyev o dövrdə, hələ ona baxmır ki, yaşı o qədər balaca deyildi, müharibə dövründə olan adamlar hamı geç təhsillərini bitiriblər. Tofiq müəllim də Moskva konservatoriyasında oxuyurdu o vaxt. Vaxtı-vaxtından da gəlirdi, həmi kino studiyada işləyirdi. Radioda da kollektivlər var idi, onlar üçün əsərlər yaradırdı. Mən onu demək istəyirəm ki, Tofiq müəllim elə onda da mənə çox gözəl təsir bağışladı. Çünki özü yaxşı ailədən idi. Gözəl Azərbaycan və Rus dilini bilirdi. Bəli. Əsl mənada ziyalı idi. Ondan başqa da o dövrdə ki, mən onunla tanış olanda Tofiq müəllimin, mən belə hesab eləyirəm ki, o dövrün əsərlərinin nisbətən az səsləndirirlər. Çox parlaq dövr idi, yüksək zövlə. 50-ci illərin əvvəli demək olar ki, Azərbaycan musiqisində bir çiçəklənmə dövrü idi, intibah dövrü idi. Sözsüz, amma o inkişaf başlamışdı biraz tez. Təbii ki, 20-30-cu illərdə, amma müharibə dövründə təbii ki, obyektiv səbəblər üzrünə biraz istiqamət dəyişmişdi. Əlbəttə. Amma 50-ci illərdən yeni dirçəliş dalğası başlamışdı. O vaxt bəstəkarlar da az idi, ancaq azlığına baxmayaraq hamı istedadlı idi. Elədir. Mahnı janrında əsasən çoxlu çalışırdı Seyid Rüstamov, Tofiq Quliyev, Ağabacır Zayeva. O dövrdə özdə olan Qəmbər Hüseynli, öz adları var idi. Bəli. Çox gözəl dövr idi. Amma eyni zamanda da bu istiqamətdə o bəstəkarlar heç kəs bir yerdə qalmırdılar. Onlar da inkişaf edirdilər. Məsələn, Tofiq Quliyev o 50-ci illərdə yazdığı əsərlər və sonraki 15 il, 20 ildən sonra tamamilə stilik varisində dəyişilmişdi. Dövr belə idi də. Amma deyirəm, o mənim elə indiyəcən də yadımdadır. O dövrün yaradıcılığı Tofiq Quliyevdə çox parlaq, orkestr gözəl səslənirdi, çox vaxtı özü də dirijorluq eləyirdi. Amma o açıq konsertlərdə demək olar ki, praktiki olaraq dirijorluq eləməyib. Kinoda da hatta bu mexanik səs yazma prosesində iştirak eləyib. Özü də o vaxtki musiqiçilər həmişə şikayətlənirdilər dırnaq arası. Deyir, Tofiq müəllim belə tez işləyir ki, biz elə işləyirik, dalı da olsun, hamısını tez qutarırıq. Yəni, ya onun peşəkarlığından irəli gəlirdi. Əlbəttə. Biz hələ bu barədə danışacaq, çünki Tofiq müəllim Moskva konservatoriyasını bitirmişdi bir dirijor kimi.
və bunun peşəkar, yüksək peşəkar hazırlığından irəli gəldi. Özdə o dövrdə oxuyaraq da onu mənə rəhmətlik Yuri Vasilyiç Silantyev danışırdı. O vaxt Tofiq müəllimin Moskvada hürməti çox yüksək idi. Özdə o dövrün mahnılarının hamısı bu Moskva müğənniləri oxuyurdu. Bəli. O orkestrlarda, məsələn, zapisləri özü iştirak edirdi. Məlum olduğu kimi, Tofiq Quliyevin mahnılarının ən çox ifa edən bəstəkar müğənnilərdən biri də Mirzə Babayev olmuşdur. O cümlədən Şövkət Ələkbərova, Rəşid Beybutov və digərləri. Eldar müəllim, mən istəyərdim ki, verişimizin əvvəlində Musa müəllimə verdiyim sualla sizə də müraciət edeyim. Tofiq Quliyevi siz nə vaxtdan tanıyırdınız? Mən Tofiq Quliyevi yəni şəxsən tanımırdım əvvəllər, yəni ki, çünki çox balaca idim. Deməli, əvvəl bir bəstəkar kimi tanımışsınız yəqin ki. Mənim yaşıdlarım, məsələn, əsasən yəni, cavan uşaqlardı, biz 60-cı illərdə balaca uşaqlardı. Yəni ki, o vaxtı televiziyada təzə yaranmışdı, 50-ci illərdəndir. Yəni, ən çox verilən filmlər də, məsələn, televiziyada əsasən bizim Azərbaycan filmləri idi. Bəxtiyar, onu bağışlamaq var mı? Ögəy ana. Bütün bu filmlərdir. Və bu filmlərə biz baxırdıq. Yəni, biz bu filmlərdən böyümüşük. Mən deyərdim ki, mənim Tofiq Quliyevlə tanışdığım, yəni əyanı tanışdığım... Əvvəl musiqisini eşitmişsiniz, sonra özünə tanışdım. Bəli, məsələn, heç bir-birində heç bu Tofiq Quliyev. Yəni, bu, mən əvvəl musiqiləri sevmişəm. Yəni, bu musiqiləri eşitmişəm bu filmlərdə və bu cürə. Sonradan mən artıq da 65-ci ildə rəhmətli Tofiq Quliyev yeri Bəstəkarlar İttifaqının binası bizim evin yanında tikildi və onlar köçdülər ora. Və ondan sonra mən Tofiq Quliyevi görürdüm, atamla görüşürdülər, dedilər, yəni bir qonşu heyətdə idilər. Yəni tez-tez küçədə orada-burada görürdüm. Sonra da ki, necə deyim sizə, mənim belə əyanı tanışdığım Tofiq Quliyevlə oldu. Artıq mən bəstəkar oldum və Bəstəkarlar İttifaqında deməli Tofiq Quliyevə belə orada rast gəlirdim yəni tez-tez. Yəni bu cür bizim tanışdığımız olub. Amma mən deyərdim ki, birisinə tərdi bu yaşlı nəsil öz yerində olar, məsələn, biri ilə çox maraqlı, məsələn, bayaq Musa müəllim çox maraqlı söhbətlər elədi. Yəni ki, mən açığı bilmədiyim şeyləri danışır da, mən həmişə xoşlayıram, bilmədiyim şeyi eşidim və yadında saxlayım. Maraqlı olur həmişə. Çünki həmişə adama maraqlı gəlir bu adamlar. Məsələn, mən bir cürə tanıyıram Tofiq müəllimi. Musa müəllim biraz başqa cürə tanıyır. Digər bir adam başqa cürə tanıyır. Elə. Çünki bilirsiniz, nə qədər çox adam müxtəlif cürə məsələn də bu adamın xasiyyətində, bunun yaradıcılığına bələddirlərsə, bir o qədər bu adamın bir portreti yaranır. Mən deyərdim ki, Tofiq Quliyev Azərbaycanda, yəni mahnı janrında deyərdim, görkəmli bəstəkar yox. Mən deyərdim ki, bahanız, bahanələrindən biridir mahnı janrı. Elədir, ümumiyyətlə estrada musiqisinin bahanəsi. Çünki bu kişi elə bir mahnı janrında, məsələn, deyərdim ki, belə çox parlaq bir deməli, nümayəndəsi idi Azərbaycan məsələn, mahnı janrında. Düzdür, o vaxt bayaqlar Musa müəllim dedi ki, məsələn, yazırdı orada, Seyid Rüstəmov yazırdı. Rauf Hacıyev. Rauf Hacıyev yazırdı, Cahangir, yəni ki, bir çox bəstəkarlar yazırdılar. Hərəsi öz üslubu vardı, hərəsi bir cürə yazırdılar, hərəsinin öz dinləyicisi vardı. Amma mən deyim sizə, onlar hamısı gözəl mahnılar yazırdılar, amma onların mahnıları bir mahnı olaraq televiziyalarda, konsertlərdə, radiyolarda səslənirdi əksəriyyətin. Elədir. Tofiq Quliyev, məsələn, bu günləri belə baxanda hamıdan daha yaxındır, yəni ki, mahnı janrında bütün Azərbaycan xalqına. Nəyə görə? Çünki Tofiq Quliyevin mahnıları, onun instrumental musiqisi, bunlar film vasitəsilə, filmlərə həmişə çox, daha çox, deməli, baxılır. Baxılır, daha çox onların, deməli, kütləsi olur, yəni filmlərə baxan adamlar və ona görə yadda qalırlar. Yəni, Tofiq Quliyev bu barədə deyərdim ki, baxdı götürmüş bir şəxsiyyətdir. Yəni, bu hər adama nəsib olmur, yəni ki, onun bu qədər musiqisi sevilsin. Mən deyərdim ki, Tofiq Quliyevin deyərdim ki, çox böyük deməli, faizli əsərləri bugünə qədər hamısı belə deyərdim ki... Demək olar ki, onun bütün yaratdıqları ifa olunur və sevilir. Bəli, bu şəkildə. Bu böyük xoşbəxtlikdir sənətkar üçün. Tofiq Quliyev Rəşid Beybutov üçün çoxlu mahnılar yazıb. Bu, həm Rəşid Beybutovun repertuarını çox zənginləşdirmişdi, eyni zamanda da Tofiq Quliyevin mahnılarının belə çox sevilməsinə, geniş yayılmasına səbəb olmuşdu. Ona görə də əlbəttə bu mütləq Tofiq Quliyevin mahnı yaradıcılığında söhbət açanda biz Rəşid Beybutovun ifasını da qeyd etməliyik. Musa müəllim, mən istəyərdim biz 30-cu illərə
nəzər salaq. Çünki yəqin tamaşaçılarımız da bilir ki, 30-cu illər musiqi baxımından çox maraqlı bir dövr olub. Və bu elə bir dövr idi ki, biz SSR-nin tərkibində idik və bütün SSR-də olduğu kimi Azərbaycanda da getdikcə qərb musiqisinin təsirləri sızırdı, müxtəlif janrlara bu aid idi, o cümlədən də caz musiqisinə. Və demək olar ki, Azərbaycanda caz musiqisini gətirən şəxslərdən, bəstəkarlardan, musiqçilərdən biri və birincisi Tofiq Quliyev olub. O, Moskvada oxuyarkən məşhur Tvasmanın caz orkestrində bir piyanoçu kimi çalışıb və sonra da Azərbaycanda ilk caz orkestri təşkil eləyənlərdən biri olub. Bu barədə əgər mümkünsə. Onu deyim ki, sizə o dövrdə Tofiq Quliyev öz caz janrında fəaliyyəti olanda, mən də onda balaca idim. Bəli. Ancaq tarixlə maraqlanırdım hər şeydə, özünlə də söhbət eləmişdim çoxlu. O vaxt Tofiq Quliyev, tək Tofiq Quliyev yox. Bakı hesab olunurdu ki, Ruşan deyirlər, Kuznitsa cazvıq muzikan. Bütün gözəl ifaçılar Moskvada, Leningradda, Bakıdan seçilib aparırdılar. Truba çalanlar, saksafon çalanlar, zərb alətlərində, məsələn, Utyosovun orkestrində çalırdılar, hamısı Bakıdan gedirdilər. Bəli. Sonra bir də məşhur truba çalan var idi, Vladimir Tartakovski. Gözəl truba şeydi. Ona görə bu təsadüfü deyil ki, o vaxt caz musiqisinə böyük diqqət var idi. Çünki Bakı şəhəri həmişə öz belə rəngərəliyinə seçilirdi. Bəli, və mütərəqqi fikri ilə, yeniliklərə açıqlığı ilə seçilir. Sonra siz nəzərdə saxladınız ki, 30-cu illərdə məsələn qərb musiqisini və milli musiqisini o dövrdə, Sovet dövründə çox böyük fikirlər verilirdi. Məsələn, Üzeyir Hacıbəyev elə belədən Koroğlunu yazmamışdı. Bəli. O vaxt onun yaradıcı planından razılaşdırmışdı, xoşlarına da gəlirdi. Ancaq təşəbbüs Üzeyir bəyin özü idi. Bəli. Və uzağa getmək lazım deyil. 37-ci ildə Koroğlu operasının premyerası olub. Üç ildən sonra ilk Azərbaycan baleti Afrasiyab bədəni Qız qalasını yedir. Bəli. Özü də bilirsiniz, indi mən iki bəstəkar, biri dahi bəstəkar idi. O birisi də bizim musiqimizin böyük inkişafında rolu var idi. Ancaq ikisi də o yaradıcılığından asılı olmayaraq bir yerdə, bir dənizdə üzürdülər. Bəli. Bunlar hamısı bir musiqi mühitində. Hə, bir mühitində. Sonra da ged-gedə inkişaf da olunurdu. O vaxt mən dedim ki, Səid Rüstamov çoxlu çalışırdı mahnı sayəsində. Tofiq Quliyev də təzə başlamışdı. Açıq sözü deyim ki, o Tofiq müəllimin mahnı yaradıcılığı sıx kino musiqisində bağlıdır. Bəli. Əksəriyyət hamısı çoxsu filmlər ilə filmlərə yazılmış mahnılardır. Amma ona baxmayaraq başqa mahnıları da vardı. Məsələn, məşhur onun Neftçilər mahnısı. İlk dəfə onu ifa etmişdi Bülbül. Sonra Rəşid bəy bu rus dilində ifa edirdi. Özü Tofiq müəllimin öz müşayiəti ilə. O Rəşid bəy bu və Tofiq Quliyevin tandemi misilsiz idi. Ona görə nə əsərlər o ilə çalışıb, həmi Rəşid Beybutov özü də inkişaf eləyib, həm də bəstəkardır. Bu barədə bu iki paralel də demək olar. O vaxt Niyazi də bizim məşhur dirijorumuz, böyük sənətkarımız birdən meydana gəlməyib ki, o da inkişaf eləyirdi, bilirsiniz, nənə. Azərbaycan bəstəkarları Vətən müharibəsi dövründə başladılar inkişaf eləməyə profesional musiqiçi kimi. Çünki Moskva konservatoriyada oxuyurdular. Bəli, siz qara-qara etnə Cövdət Hacıyevə nəzərdə onları Üzeyir bəy çox böyük diqqət yetirirdi ki, savadlı adamlar çox elədir olsun. Onların içində Tofiq Quliyev də var idi. Hə, deyirəm, Niyazının böyük sənətkarlığı nədən idi? Bu bəstəkarlar əsərləri gətirirdilər.
O parlaq onları hazırlayaraq həmçinin özü də artırdı. Elədir. Bax, bu tandemi çox az adamlar elədir deyirlər. Elədir. Onu da nəzərdə saxlamaq lazımdır. Elədir. Amma Tofiq Quliyev kino, o dövrdə kino, kinolar az az çıxırdı, amma ayrı-ayrı mahnıları həmişə səslənirdi. Elədir. Sonra biz onunla saatlarla telefonla danışırdıq. O vaxt Rauf Hacıyev də, onlar da hərbiçi kimi hesab olunurdular. Tofiq Quliyev kapitan idi, Niyazi mayor idi. Rauf Hacıyev də şey, sıravı əskər idi. Onların, o orkestrin, estrada orkestrin. İndi çox çətindir bunu təsəvvür eləmək. Abi, mən də faktı danışıram. Çox maraqlı. Bilmədiyim şeyi demərmiş. Çox maraqlıdır Musa müəllim, çox maraqlı. O vaxt ona görə Tofiq Quliyevin həyatı, bu həm inkişafı ki, Moskvada ən gözəl musikçilərlə o işləyib. İşləyib. Sonra da ki, o dövrdə, o 50-ci illərdəki o təhsil alanda, demək olar ki, Sovet İttifaqının ən qaymaqlı muzikantları hamısı Moskva konservatoriyasındadır. Elədir. Ona görə baxmayaraq ki, o dirijorluqla məşğul olurdu, bəstəkarlıqla, amma Neyqaus kimi adamla da Tofiq müəllim bir yerə də bilmirəm, danışıb sizlər başqa yox. O bir dəfə fikir vermişdi ona. Dedi ki, gəl şeyləginlə, gördü çadır ki, Çaykovskinin birinci fortepiano konsertini çək. Onu çaldı. Tofiq müəllim çox gözəl piyanoçu idi. Yəqin tamaşaçılarımız da bunu bilir. Eldar müəllim, mən istəyirdim. Mən bir daha əlavə verim istəyirəm. Bayaqları Musa müəllim danışırdı. Onun piyanoçılığından. Mən deyərəm ki, belə bir şey ki, Azərbaycanda bu mahnı janrında əsasən işləyən bəstəkarlar, yəni belə baxaq, əksəriyyəti çox gözəl piyanoçular olub. Özə peşəkar piyanoçular olublar. Bakı şəhəri deməli, Rus imperiyası dövründə çox belə irəliləmiş şəhərlərdən biriydi və əvvəla bu sənaye şəhəri idi və ona görə də bura bütün Avropadan çox adamlar gəlib gedirdilər. Məsələn, keçmişdən elə o afişaların zadına baxsaq, məsələn, qəzetlərinə baxsaq, görər ki, Bakıda düz bu vaxt caz yox idi inqilabdan əvvəl. Yəni ki, amma nə qədər salonlar, orkestrlər var. Bəli, simfonik konsertlər. Simfonik konsertlər, kamera əsərlər, nə qədər özdə necə ifaçılar ifa edirdilər. Mən hərdən, məsələn, baxıram, bu şeylərə rast gəlirəm, məsələn, nəfəsli alətlər orkestri gəlirdi, burada çalırdı. Almaniyadan, məsələn, ola iştirak edirdilər, Rusiyadan gəlirdilər, kvartetdə iştirak edirdi. Yəni ki, Tofiq Quliyev bütün bu mühiti görüb hamısını. Təkcə Tofiq Quliyev yox, Tofiq Quliyevin yaşıdları, həm o dövrdə yaşamış bəstəkarlar, yəni həm Qaraqarayevdi, həm məsələn başqa Cövdət Hacıyevdi, bu bəstəkarlar görüblər. Yəni ki, mən indi bir dənə də şey olarsa bir dənə deyim. Buyurun. Deməli, bugünkü, məsələn, mahnı janrı ilə, məsələn, belə diqqətlə belə baxsaq, keçmiş, məsələn, Tofiq Quliyevin dövrünün mahnı janrına belə baxsaq, yəni müqayisə eləsək, mən görürəm, burada belə bir, siz böyük bir fərq var, yəni harmoniya tərəfindən. Bugünləri mahnı janrını döndərib eləyiblər, belə çox elə, məsələn, sadədən sadə bir şey döndəriblər. Tofiq Quliyev mahnılarına baxırsan, məsələn, qulaqsızsan, yəni o dövrün bəstəkarları, Tofiq Quliyevdən başqa da olan bəstəkarları, mahnı arasında o melodiyanın özünün öz inkişafı var. Harmoniyaların bir-biri ilə necə həmahəng onların dəyişməsi var bu şey. Bugünkü mahnı yaradıcılığında bu şeylər yoxdur. Ona görə biz Tofiq Quliyev və onun deməli, həmkar, yəni həm yaşıdlarında deyirik ki, bu Azərbaycan klassik dövrüdür. Mən çox həvəslənirəm ki, bir günləri əgər bu klassik dövrü doğrudan da itib batsa, ancaq yaddaşlarda qalsa, mən istəyirəm ki, məsələn, bu günləri elə həmin oyunlar inkişaf edir. Yəni, davam olunsun, inkişafı eləyiblər o kişilər. Elə. Yəni, həmin oyunu davam etdirmək lazımdır. Çünki Azərbaycanın musiqisi, özünün özünə görə öz musiqisi var. Öz xalları var, öz barmaqları var, öz ifaçıları var. Özünün, Azərbaycan musiqisi, özünün harmoniyası var. Var. Öz ənənəsi yəni, var. Bəli, özünə məxsusdur bunlar hamısı. Bunları, məsələn, götürüb qoymaq kənara, yəni bunlar, bu kişilər məktəb yaradıblar. Tofiq Quliyev bayaqlamısa mənimdir ki, öz-özünə əmələ gəlməyib bu adamlar. Elədir. Bu adamlar məktəb yaradıblar, qoyublar kimlər üçün, bizim üçün. Biz məsələ indi, mənim məsələn yaşıdlarım o məktəbdən çalışmışıq, o ki var istifadə edək və öz yaradıcılığımızda o məktəbin bir növ davamçıları kimi özümüzü hiss edirik.
bizdən sonrakilərə baxıram. Yəni, bizdən sonrakilər mən çox istəyərdim ki, həmin bu məktəbi özünə örnək bilsinlər. Çünki Azərbaycan gəldirəm, özünə görə, öz musiqisi ilə, öz musiqi adı xadimləri ilə fərqlənir. Bu şeyi qoruyub saxlamaq lazımdır. Elədir. Bir şey də mən demək istəyirdim əlavə. 30-cu illərdə Bakı Beynəlmiləl Musiqi Festivalı, o vaxt festival demirdilər, yay sezonları keçirirdi bizim filarmoniyada. Özdə həmişə gəlirdi Leningrad Filarmoniyasının orkestri, solist kimi gəlirdi Şostakoviç, öz fortepiano birinci konsertini çalırdı, o simli orkestr və Trubaçın. Sonra yeni-yeni əsərlər ki, qərbdə çalınırdı, meydana çıxmışdı. Həmin o Ravel 28-ci ildə yazmışdı Baleronu. 3 ildən sonra onu Bakıda çaldılar. Hə, özdə dirijorlar gəlirdi. O vaxt Respublikanın əlbət büdcəsi adı var idi. Ən məşhur muzikantlar gəlirdilər. Həmin o Qara Qarayevdə, Cövdət Hacıyevdə, sonra Bakıya köçmüşdü Fikrət Əmirov. Onlar hamısını o gözəl təsirlərini hiss eləmişdilər. Əlbəttə, o musiqi mühitindən bəhrələnirdilər. Onlara təsir göstərirdi. Dedi ki, həmişə olub, belə boşluq olmayıb. Əlbəttə, Tofiq Quliyevin mahnıları arasında istər şən xarakterli mahnılarla yanaşı, çox gözəl lirik səhifələrə də rast gəlirik. Musa müəllim, mən istəyərdim bir sualla sizə müraciət edim. Bir çoxları hesab edir ki, mahnı çox yüngül janrdır. Eldar müəllim, sizin də fikirlərinizi alacağım oyuna bağlı olaraq. Mahnı yüngül janrdır, mahnını yazmaq asandır və s. və s. Amma biz verilişlərimizdə bir çox bəstəkarların mahnı yaradıcılığını araşdırırıq və sizin hər ikiniz də bizim qonağımız olursunuz. Bu bəstəkarların hamısı mükəmməl təhsil almış, yüksək peşəkarlığa malik bəstəkarlardır. Məsələn, Tofiq Quliyevin peşəkarlığı haqqında, onun professionalizmi haqqında mən istəyərdim ki, siz məlumat verəsiniz ki, bizim tamaşaçılarımıza, dinləyicilərimizə də aydın olsun ki, belə gözəl mahnıları ancaq yüksək, peşəkar bir bəstəkar yaza bilərdi. Gözəl təhsil almış, hər tərəfli inkişaf etmiş bir bəstəkar. Mən əvvəldən dedim ki, Tofiq Quliyev belə dövrdə yaşamışdı ki, incə sənətə, musiki sənətinə böyük diqqət var idi. Bəli. Həm Dahi Üzeyirbəy tərəfindən, həm də hakimiyyətdən çalışırdılar ki, inkişaf getsin. Bəli. Məsələn, Niyazi o Üzeyirbəyin əştadilliyin dövründə böyük bir müazirələ çıxış elədi Heydər Əliyev adını sarayda. Bəli. Orada da yazmışdı ki, deyir ki, o Qərbi Avropa operasının inkişafı təxminən 200 ildən artıq idi. O yolu Üzeyir bəy tək özü 30 ilə keçmişdi. Bəli. Bu analizlərlə gedir. Yəni ki, bu başqa janrlarda da belə idi. Elədir. Sonra bu Tofiq Quliyevin estrad varisində, estrad musiqisi meyli olduğundan bir şeydir, bir faktı da deyim, onu nəsə yaddan çıxardıblar, eləyiblər. Tofiq Quliyev 1946-cı ildə radioda estrad orkestri yaratmışdı. Bəli. Həm də onun bədii rəhbəri idi, sonra başqa bir bəstəkar da onun dirijoru idi. Öz də o orkestr o qədər parlaq idi ki, bütün gənclərlə gözləyirdilər ki, müəyyən vaxtlar o çıxış eləyirdi radiodan. O orkestrin əvvəldən müqəddəməsi var idi, şapka deyirlər Bəli. Ona. Sonra Azərbaycan bəstəkarlarının əsərləri ifa olunurdu. Bəziləri, məsələn, xalq mahnıları mövzusunda fantaziyalar olurdu. Orada fortepiano solda. Yəni, Musa, mən düzgün başa düşdüm sizin krizi ki, yəni bu orkestr üçün xüsusi repertuar yazılmışdı. Tofiq Quliyev tərəfindən. Özü və başqa bəstəkarlar. Rauf Hacıyev də onda əsər yazmışdı. No, ən maraqlı məsələ ondadır ki, onun professional olduğundan deyirəm. O, heç vaxt başqa belə formanı mən eşitməmişdim. Əsər çalındı, sonra diktor elan eləməlidir. O, elan eləyə qədər Tofiq müəllim improvizasiya eləyirdi.
sonra başqa tonlarda da, axırda gəlib çıxardırdı ki, o əsər ki çalınacaq, onun dominantasına, ondan sonra başlayırdı orkestr. Bütün proqram belə gedirdi. Hə, ona görə onu hər adam bacarmazsa, elədir. Ona elədir. Böyük istedad lazımdır. Elədir. Sonra bir onun profesionalından demək istəyirəm ki, o da birdən yaranmamışdı. Tofiq müəllim biraz bundan qabaq dedim ki, hələ piyanoçuluğuna bir gözəl piyano çalmağına hələ Moskvada diqqət ona yaranmışdı. O mahnıları yazanda onun klavirləri kim diqqətlə baxsa, siz də bu mahnı janrına çox diqqət verir. Onun əsərlərində bir dənə artıq not yoxdur. Elədir. Ancaq vacib olan. O da nədən gedir? Eldar bəy yaxşı dedi bu barədə ki, o həmişə axtarışda olub, gözəl piyanoçu idi. O da bir məktəbdir, zövq barəsində. Yoxsa, məsələn, Rauf Hacıyevlə Tofiq Quliyevdə 5 il fərq var yaşlarında. Məsələn, nə qədər qənaətlidir klavirdə Tofiq Quliyev, o qədər də həddindən artıq Rauf Hacıyevin müşahidində. Hə, çox genişdir, notlar çoxdur. Hər bəstəkarın öz üslubu var. Bilirəm, o üslubdur, amma ümumiyyətlə Şostakoviçin məktəbi, mən o ilə də yaxın tanış idim. Onlar minimalist idilər, ancaq, məsələn, ancaq nə vacibdir. Artıqlıq şey olmurdu. Şimdi məsələn daha Sergey Vasilyevich Rahmaninin əsərlərində görmək olar ki, məsələn 3-cü konsert nə qədər akordlar var. Hər adam gücü çatmır onun. Elə amma Rahmaninin özü dahi piyanoçu olub, buna görə də təbiidir ki, elə faktorası. Aşkı onun profesionallığı Tofiq müəllimin mən həmişə böyük hürmətlə parlaq onun müşahidlərinin şahidi olmuşam. Sonra da onun əsasında da kimsə əlinə aranjmanlığı eləyəndə onun əsasında inkişaf elətdirə bilir. Elə. Məsələn, mən də onun bəzi əsərlərini xahiş eləmişdilər. Orkestr üçün işləmişdim. Yəni, sizin üçün də elədir. İmkan yaranır ki, işlənilsin. Eldar müəllim, buyurun, sizin fikriniz Allahla bağlı. Hə, deyərdim ki, Tofiq Quliyev orada çox xoşbəxt bir bəstəkardır. Niyə görə bunun ətrafında həmişə gözəl müğənnilər olub. Yəni ki, həmişə başlayandan deməli mahnı yaradıcılığında deyərdim ki, bu gözəl ifaçılar Rəşid bəy Butova olub burada, Mirzə Babayev olub, Şövkət Ələkbər olub. Bunlar sonraki məsələn gəlib başqa bir nəsil gəlib. Məsələn, Yalçın Rızazadə idi, yəni deməli Flor Kerim və idi, oxuyurdu o mahnıları. Sonra başqa müğənnilərimiz də var, onlar oxuyurdular. Çox maraqlıdır ki, Tofiq Quliyevin mahnıları, məsələn, bugünə qədər də 50-ci illərdə yazdığı mahnılar bugün də cavandır, bugün də qocalmır. Və bugün də həvəslə onlara müraciət olunur. Bəli, bəli, mən hər dəfə deyirəm ki, məsələn, bugünkü toy düğünlərə, məsələn, gedirik biz. Hər toy düğün, elə bir toy düğün tapmazsan ki, orada Tofiq Quliyevin mahnıları oxunmasın. Məsələn, bir növbə elə bir ki, Azərbaycan, deyəm də bu mahnılardan başqa-başqa mahnısı yoxdur. Məsələn, o kəndimiz mahnısı var, o Göyanadan dur. Çox sevirlər. Sonra başqa bir mahnılar, Qaynana filmindən məsələn mahnı. Çox mahnılar, bunlar bax, hər gün bu mahnılar səslənir. Bu nə deməkdir? Bu, deməli, cəmaatın zövqünü oxşayıb Tofiq Quliyev öz musiqisi ilə. Və müğənnilər də bu çərçiviyə girib, yəni buradan çıxa bilmirlər. Niyə görə? Ona görə ki, bu mahnılar özlərinə elə cəlb edirlər, bu müğənnilər çıxa bilmirlər. Hər yeni yaranan, yəni yeni bir müğənni, o da istər-istəməz başlayanda, yəni ki, öz fəaliyyətinə, görsən başlayır klassiklərinə. Klassiklərdəki kimdir? Birinci növbədə Tofiq Quliyevin mahnılarına müraciət edirlər. Mən hərdən, məsələn, görsən gələrində yanıma, məsələn, cavanlar deyirlər ki, deyirlər, nə oxumusan? Deyir, biz filan mahnı oxumuşam, filan mahnı. Yəni, əsasən Tofiq Quliyevin mahnılarını sayır. Deyirəm, öz mahnılarımızı oxuyun, deyəni ki, özümüzə aid mahnı, Tofiq Quliyev dərk eləmirsən, yəni oxuyurlar. Yəni, yetişmək lazımdır o mahnıları. Bəli, yəni ki, onlar, mən belə fikir verim, görürüm ki, özləri inkişaf eləmək istəyirlər bu sənətdə və inkişafa, yəni bir özlərinə arxa, özləri dayaq axtarırlar. Amma bu mahnılar bir örnək deyildər mənim, yəni onların bu ifası bu, bugün də mənim özüm üçün də bu örnəkdir bu mahnılar. Niyə görə? Çünki bu mahnılar, gəlirəm,
böyle bir epohan mahnılardı. Bizi həmin bu mahnılar gəlib çıxardı bugünkü günə bəstəkar kimi. Musa müəllim, deyirəm bu mahnılar simfonik orkestr müşayiəti ilə çox gözəl səslənir, eləmi? Sözsüz. Onu deyim ki, Tofiq müəllimin o orkestr musiqisi çox deyil. Amma ki, o vokal əsərlərində, xüsusən mahnılar, mahnılar da cürbəcür olundu. Düzdür. Böyük inkişafla olanlar var. Amma o orkestrdə belə aura yaradır ki, məsələn, müğənni həmişə birinci növbədə orkestr ancaq nə qədər lazımdır, o gözəlliyi orada var. Artıqlamaq zat yoxdur. Amma özü o çox gözəl bir dirijor kimi çox gözəl hiss eləyir də orkestri. Yox, sözsüz. Deyirəm, yəni o mahnı ustası idi. Məsələn, böyük simfonik, məsələn, inkişafı adı filmlərdə hərdən olurdu. Bəli. Ancaq belə iri əsərdə onları göstərmək eləməyə o janrda o işləmirdi. Onun sahəsi bu idi. Həmişə də oyunla məşğul olurdu. Elədi. Ona görə bu, mən Rəşid Beybitovla çox söhbət eləyəndə o da gördü, mənim bir mahnımı oxumuşdu. Böyük teatrın orkestrına zapis eləmişdi. O çox sevirdi ki, orkestrda məsələn gözəlliyi olsun. Məsələn, Bakı haqqında mahnı var, Tofiq Quliyev. Məşhur mahnılar var Bakı haqqında. Onu Rəşid Beybit oxuyur. Fikir vermişsiniz, nə cür gözəl ahəng var orkestrda. Elədir. Özü də heç bir artıqlığı yoxdur ya. No, çox belə gözəl səslənir. Elədir. Böyük zövqlər. O da böyük profesionallıqdan gedir. Tofiq Quliyevin mahnıları arasında qeyd etdim ki, müxtəlif səbkli mahnılar var. Və mən bir xüsusiyyəti də qeyd etmək istəyərdim. Biz verilişlərimizdə bunu qeyd edirik həmişə. Hər mahnının iki müəllifi olur. Yəni, bəstəkar qədər şair də mütləq qeyd etmək lazımdır. Biz də mütləq bunu qeyd etməliyik ki, Tofiq müəllim öz mahnılarını o dövrdə Azərbaycanda mahnı janrında çox səmərəli işləmiş, bir çox gözəl mahnıların mətnlərini yazmış. Zeynal Cabbarzadə, Ənvər Əlbəyli, İslam Səfərli, Teymur Elçin və digər bizim gözəl şairlərimizin poeziyasına müraciət etmişdir. Xüsusilə Zeynal Cabbarzadənin poeziyasına. Eləmi Musa müəllim? Bəli, Zeynal Cabbarzadə Tofiq Quliyevin yaradıcılığında mərkəzi yeri tutur. O. Bəli. 40-cı və 50-ci illərdə. Çünki o, musiqini çox hiss eləyən şairlərdən idi. Bəli. Ona görə onların bu birlikdə yazdığı əsərləri, Tofiq Quliyevin gözəl melodiyası və gözəl şeirlər birləşib çox gözəl bir nəticə verirdi. Elədir. Ona görə də onlar çoxsu yaşayırdı. Bizdən o qədər mahnılar var ki, musiqisi yaxşıdır, amma mətni zəifdir. Mənasızdır, zəifdir. Elədir. Belə vaxt da olur ki, melodiyaya görə onlar da populyar olur. Amma mən deyim ki, belə baxanda bu mahnıların mətnləri sadə quruluşa malikdir, eləmi Musa müəllim? Quruluşu sadədir, amma mahnı janrının qaydalarına uyğun olduğuna görə gözəl səslənir. Bilirsiniz, o xüsusi mövzudur. Çünki hər şair mahnı yaza bilməz. Ki, belə mahnı mətni. Belə mahnı üçün şeirləri yaza bilməz. Tofiq müəllimin böyük təcrübəsi var idi. Moskvada da o vaxt Azərbaycan dilində oxumurdular ki, yaxşı şairlər nə işləyir. Bəli. Özdə o şairlər müəyyən janrın mütəxəssisləri. Mən onu da qeyd edeyim, yeri gəlmişkən Musa müəllim sizin sözünüzə qüvvət. Yəni Tofiq Quliyev və Rauf Hacıyev iki bizim belə bəstəkarımızdır, o nəslin təmsilçiləri. Bəli. Hansılar ki, istər Azərbaycan, istər rus dilində gözəl mahnıların müəllifi olmuşdular. Sözsüz. Sonra bu ənənə Müslüm Maqamayev Polad Bülbüloğlunun yaradıcılığında öz davamını tapdı. Amma əlbəttə ilk təşəbbüs bu iki bizim görkəmli bəstəkarımıza məxsusdur. Mən Tofiq Quliyevin yaradıcılığında bir əsəri də qeyd etmək istəyirəm xüsusi olaraq. Bu Xaqaninin sözlərinə yazılmış Bəxtəvər olsun romansıdır. Bu romans əlbəttə bir qədər seçilir, çünki romans yəqin bizim tamaşaçılarımız, dinləyicilərimiz də bilir. Romans janrı bir qədər fərqli şəkildədir. Onun quruluşu da bir qədər fərqli olur. Əlbəttə ki, romans ənənəsi bizim dahi bəstəkarımız Üzeyir Hacıbəylidən qaynaqlanır. Onun məşhur Sənsiz və Sevgili Canan romansları. Sonradan bir sıra bəstəkarları bu janra müraciət etməyə vadar etmişdir.
Və o cümlədən də Tofiq Quliyev də belələrinin sırasındadır. O da Xəqaninin sözlərinə çox gözəl bir əsər yaradıb, Bəxtəvər oldum romansını. Romans deyərdim ki, hər bəstəkərdə, deməli, belə peşəkar bəstəkarlar yaradıcılığında var romans. Amma mən açıq xüsusilə qeyd edərdim Tofiq Quliyevin həm daşır mahnılarından, onun instrumental musiqisindən, onun orkestr musiqisindən. Bayaları Musa müəllim düz qeyd elədi ki, əsasən deyir, bu musiqilər hamısı kino filmlərə yazılmış musiqilərdir. Elədir. Bilirsiniz, kino filmə yazılıb və yaxud məsələn, nəsə başqa şey üçün yazılıb, amma bu əsərlər yaşayır bugünə qədər də. Bu əsərlər yaşayır ona görə ki, bunlar istedadlıdır. Bəli, istedadlı adam tərəfindən bu deməli bu əsərlər ortaya gəlib yaranıb və elə bir şəkildə onlar məsələn yazılıblar ki, yəni həm harmoniyası, həm orkestrovkası bunun, həm deyim sizə musiqinin özü, yəni ki, bir sərt xarizması var Tofiq Quliyevin musiqisinin. Dəhşətli var. Ancaq ona məxsus. Yəni bu musiqilər belə baxanda bax on qaytağısıdır. Məsələn deyir Fərhad Bədəlbəyli hər dəfə konsertlərdə çalır məsələn fortepiano. Başqa pianoçularımız da çalırlar onu. Başqa əsərlər də var. Yəni ki, onlar məsələn kinoda ola bilər başlayıblar. Sonra onlar məsələn müstəqil olaraq başlayıblar konsertlərdə müstəqil şəkildə ifa olunmağa. Yəni Tofiq Quliyevin mahnılarından danışanda mütləq onun orkestr musiqisindən də danışmaq lazımdır. Evet. Çünki bir mahnı ilə orkestrovka, yəni ki, orkestr musiqisi bunlar bir-birindən ayrılmazdılar. Elədir, elədir. Yavaş-yavaş biz verilişimizin sonuna doğru irəliləyirik və mən istəyərdim ki, Musa müəllim siz də, Eldar müəllim siz də bir nəticə olaraq fikir söyləyəsiniz Tofiq Quliyevin mahnı yaradıcılığı haqqında. Bu əsəri ki, biz indi dinlədik Tofiq Quliyevin, Tofiq müəllimin əsərini, çox parlaq əsərdir. Özü də bu əsərin yaşı ən azı bir 60 yaşı var. Görürsünüz ki, əsli sənətkar əsəri illərdən asılı deyil, yoxsa parlaq da o yaşı olacaq. Köhnəlmir, hər zaman təravətli səslənir. Yəni, o dövrdə də Azərbaycan haqqında Tofiq Quliyev Moskvada ifa rus dilində Səməd Vurğunun sözlərini yazmış Azərbaycan poeması Rəşid Beybutov oxuyurdu Moskvada teatr estradada nə cür həmi parlaq ifa eləyirdi dirijorluğu da Tofiq Quliyev eləyirdi o vaxtlar, o vaxt ki Moskvada oxuyurdu bu əsərlər hamısı qalıb bir dənə müğənnə onu oxuya bilmir indi Rəşid Beybutovdan sonra çətindir Amma ona baxmayaraq kimin səsi var, istedadı var, mütləq onu qabağa çəkəcək. Bir cəhəti də demək istəyirdim ki, Tofiq müəllim insanpərvər insanı idi. Özü də əlindən gələni çox adamlara əl tuturdu, kömək eləyirdi. Bir dənə skripka çalan var idi vaxtı ilə o Tofiq Quliyevin idarə etdiyi müharibə dövründə skripka çalırdı. Caz orkestrdir. Çox acınacaqlı vəziyyətdədir. Ancaq ona görə Tofiq müəllim onun üçün çalışırdı. Muzikantları demirəm. Ona ev verdi ki, mən ömrümün axırına can ona minnətdar olacaq. Çünki belə insan Tofiq Quliyev haqqında çox belə biz eşitmişik ki, doğrudan da çox xeyirxah insan olub. Eldar müəllim, siz də yekunlaşdırardınız. Çox böyük bir ictimai xadim idi. Yəni ki, uzun illər Bəstəkarlar İttifaqının sədri oldu. Ondan əvvəl, yəni sədirdən əvvəl uzun illər katib oldu Bəstəkarlar İttifaqında. Və Bəstəkarlar Mən deyərdim, nə qədər bəstəkarlara əl tutub o çox adamlara, yəni ki, bayaq Musa müəllim də dedi ki, məsələn, ki, məsələn, ev verib, ki, məsələn, nəsə, məsələn, müxtəlif cürə köməklər edib. Mən deyərdim ki, Tofiq Quliyev doğrudan elə bir adamdır ki, məsələn, Azərbaycan gör nə qədər görkəmli, məsələn, musiqiçiləri olub, Vaqif Mustafazadə, Rafi Babayev, yəni ki, Bunlar hər biri Tofiq Quliyevlə bərk ünsiyyətdə olublar. Tofiq Quliyev estradamızın banisi kimi Belə baxın, uzun illər, yəni ki, məsələn, yaşı dolandan sonra, məsələn, Bəstəkarlar İttifaqındakı işlə məşğul olaraq, yəni ki, biraz ərəblik yaradıcılıqdan bir qədər uzaqlaşdığından görə, amma hər zaman bütün estradda nələr ki vardı, onların hamısını öz nəzarəti altında saxlayırdı.
Yəni ki, yadınıza gəlirsə, yəni 60-70-ci illərdə Vaqif Mustafazadə məsələn fəaliyyətə başlayanda Azərbaycanda, Gürcüstandan gələn o Sevir Vokal Kvarteti yaratdı, özünün triosunu yaratdı və belə-belə. Bu zamanlar məsələn Tofiq Quliyev çox kömək elədi, həmişə dəstək olurdu, həmişə yardımcı olurdu. Bir şey demək istəyirdim, düz Vaqif Mustafazadə haqqında. Onun Fəxra adı almağında əməkdar artist mənim şey təklifimlə onun orijinalı da var idi məndə. Necə maraqlı. Yəni Rafiq Babayev deyilənçi uzun illər Tofiq Quliyevlə işləyiblə bir yerdə və Tofiq Quliyev hər zaman bu estrada orkestri, estrada kollektivlərini həmişə öz nəzarətində altında saxlayıb. Mənə elə gəlir ki, belə bir adamın doğrudan da qədrini bilmək lazımdır təkcə bizə və bizdən sonraki nəsillərdə. Mənə elə gəlir ki, Tofiq Quliyevin mahnılarını bugünlərki oxuyla bu cavanlar, bundan sonra bu gələcəkdə hələ doğulmamış uşaqlar da gələcəkdə bir Azərbaycanlı kimi dünya göz açanda, bunlar da kim kimi qənli olmaq istəyir, ilk növbədə Tofiq Quliyev mahnılarına müraciət edəcək. Əziz qonaqlarımız, sizə təşəkkürümü bildirirəm Musa müəllim sizə də, Eldar müəllim sizə də, verilişimizdə iştirak etdiyinizə görə, maraqlı söhbətlərinizə görə. Sizinlə isə, əziz tamaşaçılarımız, bugünlük sağollaşmaq qalır mənə. Bayramınızı bir də təbrik edirəm. Ümid edirəm ki, Tofiq Quliyevin mahnı yaradıcılığına həsr olmuş verilişimiz sizin könlünüzü oxşadı. Sağ olun, gələn görüşlərə dək.